Ucarda yol nəqliyyat hadisəsi baş verib. Ölən və xəsarət alanlar var. Hadisə bu gün səhər saatlarında Bakı-Qazax əsas magistral yolunun Müsüslü kəndindən keçən hissəsində qeydə alınıb. Yük maşını ilə minik maşını toqquşub. Hadisə zamanı bir nəfər ölüb, iki nəfər xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olub ki, yük avtomobilinin Mitsubishi markalı minik avtomobilinə çırpılması nəticəsində bir nəfər minik avtomobilində sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən tədbirlər nəticəsində bir nəfərin meydi nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.